Yenə fikrim qasırğadır, burandadır, qardadır. Yenə fikrim qasırğadır, burandadır, qardadır. Bir quş kimi ötən gənclik hayandadır, hardadır. Bir quş kimi ötən gənclik hayandadır, hardadır. Sənin qara gözlərini sevərdim yar. Sənin qara gözlərini sevərdim yar. Bir də şirin sözlərini sevərdim yar. Bir də şirin sözlərini sevərdim yar. İllər ötmüş, zaman etmiş, saçlarımı ağ-qara. İllər ötmüş, zaman etmiş, saçlarımı ağ-qara. Bəxt gətirə bir dönəydim, gənclik adlı diyarım. Bəxt gətirə bir dönəydim, gənclik adlı diyarım. Orda qara gözlərini sevərdim yar. Orda qara gözlərini sevərdim yar. Bir də şirin sözlərini sevərdim yar. Bir də şirin sözlərini sevərdim yar. Dararara dararara Qapımızdan qapınıza əl edərdi çiçəklər. Qapımızdan qapınıza əl edərdi çiçəklər. Qısqanardım öpən zaman yanağını küləklər. Qısqanardım öpən zaman yanağını küləklər. Sənin qara gözlərini sevərdim yar. Burdan belə aydındır. Nəqarət, zil filan hamısı var. Amma orada bir şey səni çaşdırmasın. Məsələn, oxuyorum ki, yenə fikrim qasırğadır, burandadır, qardadır. Bir quş kimi ötən gənclik hayandadır, harda da la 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 musiqi gedəcək. Ona görə də mən hər ikisinin konstruksiyasını eyni cür edirəm. Ötən gənclik hayandadır, hardadır. Məsələn, istəyəcəksən ki, birincisini deyəsən, payandadır, hardadır lazımdır. İkisini də eyni cür kəsmək lazımdır. Və yaxud da ki, necə deyək? Orada qara gözlərini sevərdim yar, bir də şirin sözlərini sevərdim. La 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 la, bir də şirin sözlərini sevərdim yar. İkisini də eyni cür. Bir də şirin sözlərini sevərdim yar. İkisi də belə qutarmalıdır.